Bir daha əziz izləyiciləri salamlayırıq. Yenidən canlı yayımıza davam etdiririk. Xatırladaq ki, Kaspian Agro sərgisinin bugün artıq 3-cü gündür və sərgi başlayandan AgroTV Azərbaycan sərginin media tərəfdaşıdır. Biz isə qonaqlarımızla canlı yayınlarımıza davam etdiririk. Hazırda daha bir qonağımız var. Qonağımız isə Aqrar Sığorta Fondunun nümayəndəsi Əli Əhmədovdur. Əli bəy, xoş gördük sizi. Hər vaxtınız xeyir, buyurun. İstərdik bilək, Aqrar Sığorta Fondu olaraq sərgidə necə təmsil olunursunuz? Təşəkkür edirəm Səbəbə. Deməli, Aqrar Sığorta Fondu olaraq ilk dəfə biz kənd təsərrüfatı və qida məhsulları sərgisində təmsil olunuruq. Aqrar Sığorta Fondu sərgidə ayrıca stendlə təmsil olunur. Aqrar Sığorta Fondunun əməkdaşları, nümayəndələri buradadır. Biz burada ziyarətçilərə, sərgiyə qatılan qonaqlara, buradakı sahəvə qurumları nümayəndələrinə aqrar sığorta, onun üstünlükləri, imkanları haqqında məlumat veririk, şərtlər haqqında məlumat veririk. Evet. Stendimizə yaxınlaşan və digər ziyarətçilərə Aqrar Sığorta Fondunun gətirdiyi faydalar barədə məlumat veririk. Xüsusilə fermerləri, kənd təsərrüfatı sahəsində çalışanları məlumatlandırırıq. Bizim stendimizdə aqrar sığorta ilə bağlı bütün məlumatlar vardır. Sığorta şərtləri, hesablama qaydası, indiyədək edilən sığorta ödənişləri haqqında geniş məlumatlar verilir. Hazırda bu proses davam edir və biz dinləyicilərimizi, əgər onlar Expo mərkəzindədirlərsə, onları bizim stendimizə yaxınlaşmağa və aqrar sığorta ilə tanış olmağa dəvət edirik. Əlməlim, bir sual dəqiqləşdirmək istəyirəm. Hazırda ölkəmizdə məlum olduğu kimi qeyri-sabit hava şəraiti hökm sürür. Ümumiyyətlə, bu cür hallar təsərrüfatlara necə təsir edir və Aqrar Sığorta Fonduna müraciətlərin sayında artımlar müşahidə olunurmu? Bəli, məlum olduğu kimi artıq 2 həftəyə yaxındır ki, Azərbaycanda müxtəlif bölgələrdə kəskin hava şəraiti müşahidə olunur, temperatur kəskin düşüb, intensiv yağışlar yağır, bəzi bölgələrdə dolu yağır, qar yağan bölgələrimiz də var və müxtəlif təbiət hadisələri baş verir. Bütün bunlar digər hallarla yanaşı əkin sahələrinə də təsirini göstərir, xüsusilə əkin sahələrinə zərər vurur. Bununla bağlı bölgələrdən çox sayılı müraciətlər var Aqrar Sığorta Fonduna, sığortalanmış təsərrüfatlar tərəfindən. Artıq ümumilikdə son dövrlər 300-ə yaxın müraciət daxil olubdur müxtəlif bölgələrdən. Bölgələr fərqlidir. Aran rayonlarından Kürdəmir, Ağcabədi, Beyləqan, Zərdab, Biləsuvar, şimal bölgəsindən, Zaqatala zonasından, Qax zonasından, şimaldan, Qusardan, Qubadan, Xaçmazdan dolu hadisələrlə bağlı müraciətlərimiz var. Qazax, Bərdə, Tovuzdan bizə müraciətlər daxil olub. Yəni, əhatə həddən artıq genişdir. Ümumilikdə ən çox hansı bölgədən müraciət daxil olur? Ən çox müraciətlər daxil olur Tovuz bölgəsindən, Neftçala bölgəsindən, Ağzəbədədən daxil olub. Bəli. Ümumilikdə 33 rayondan bizə müraciətlər daxil olubdur. Və ötən illərlə müqayisədə dəyişiklik ondan ibarətdir ki, əvvəllər müraciətlərin böyük hissəsi 80%-dən çoxu taxıl bitkilərini payına düşürdü, arpa və buğdanın. İndi isə müraciətlərin yarıya qədəri qeyri-taxıl bitkilərini payına düşüb. Burada meyvələr aiddir, gilas, şaftalı, fındıq bağı, pambıq, yenə də arpa, buğda bildiyimiz kimi çox var. Yəni, artıq meyvə bağlarının da sayı kəskin artmaqdadır. Və hazırda bu ödəniş, müraciətlərin hamısı Aqrar Sığorta Fonduna qeydiyyata alınmaqdadır. Davam eləyirin də hazırda bu qədər. Çox gözəl. Bir sual dəqiqləşdirim. Ümumiyyətlə, hadisə ilə üzləşmiş fermer nə etməlidir? Yəni, nə eləməlidir ki, aqrar sığorta təminatından faydalana bilsin? Təşəkkür edirəm, Səbəb müəllim, suala görə. Deməli, hadisə ilə üzləşmiş fermer ilk növbədə aqrar sığorta fonduna məlumat verməlidir. Aqrar sığorta qaydalarına görə əkin sahələrinə zərər dəyərsə, 10 gün ərzində təsərrüfat sahibləri aqrar sığorta fonduna məlumat verməlidir. Onlar, biz fermerləri çağırırıq ki, onlar gedib öz təsərrüfatlarına baxış keçirsinlər, əkin sahələrinə baxış keçirsinlər. Çünki ilin elə bir vaxtıdır ki, ola bilər ki, onlar bir neçə gündür baxmırlar, bəlkə də orada hansısa bir hadisə baş verib, vaxtında bilib, vaxtında bizi məlumatlandırsınlar. Bizə müraciət olanda nə baş verir? Aqrar Sığorta Fondu müraciəti qəbul etdikdən sonra onları müraciətləri ekspert qrupuna yönəldir və hər bir hadisəni araşdırmaq üçün müstəqil aqrar sığorta eksperti təyin edilir. Hazırda bu dəqiqə bizim bölgələrdə 6-7 ekspert qrupu fəaliyyət göstərir. Onlar müxtəlif rayonları gəzərək adıcıl olaraq deməli sığorta hadisələrini araşdırırlar. Yəni, hər bir bölgədə müstəqil ekspertlər fəaliyyət göstərir. Bəli, elə
ekspert qruplarımız var ki, onlar artıq bir həftədən çoxdur rayondadır. Onlar müxtəlif bölgələrdə hadisələri qeydə alaraq, müraciətləri araşdıraraq, zərəri hesablayaraq müxtəlif bölgələr arasında hərəkət edirlər. İndi də bölgələrdə bizim ekspertlərimiz davam edir. Fermerlərdən istədiyimiz və onlara tövsiyə etdiyimiz yeganə cəhət odur ki, onlar hökmən vaxtında məlumat versinlər və təbii ki, bütün bu təbiət hadisələrindən dəyən zərər yalnız o fermerlər üçün kompensasiya olunacaq ki, onlar sığortalanmış olsunlar. Yalnız sığortalı fermerlərin zərərləri ödəniləcəkdir. Ona görə fermerləri indidən bu nəzərə almağı və təsərrüfatlarını sığortalamağı tövsiyə edirik. Əlməm, Aqrar Sığorta Fondu ümumiyyətlə bugünə də fermerlərə nə qədər ödəniş edib və proses necə davam edir? Deməli, Aqrar Sığorta Fondunun ödənişləri il bə il sürətlə artır. Əgər 2021-ci ildə 200 min manata yaxın ödəniş edilmişsə, 2022-ci ildə fermerlərə və təsərrüfatlara 2,4 milyon manat sığorta ödəniş edilib 2022-də. Bunun 1,7 milyonu bitkiçilik, 700 min manatı isə heyvanlarıqdır. 2023-cü ildə sığorta ödənişləri 22-yə nisbətən 80%-dən çox artıbdır, olub 4,4 milyon manat. Yəni, ötəri illərlə müqayisədə artım var. Bəli, bəli, kəskin, iki qat artım var. 4,4 milyon manatlıq sığorta ödənişinin 3 milyon yarımı bitkiçiliyə aiddir, 900 min manatda heyvandarlıq üzrə ödənilibdir. Bu sürət, yəni ödənişlərin artım sürəti indi də davam eləyir. Təkcə birinci rübə ərzində Aqrar Sığorta Fondu 1,8 milyon manat ödəniş eləyib. Bu ödənişlərin böyük hissəsi bitkiçiliyə aiddir, 300 min manat da heyvandarlığa aiddir. Ümumilikdə indiyə qədər sığorta ödənişlərinin məbləği, yəni bütün əvvəlki dövrəyə də nəzərə almaqla 9 milyon manatı keçir artıq. Yəqin ki, bu ilin sonuna dək artım tendensiyası davam edəcək. Bəli, bəli, artım sürətlə davam edəcək. Nəzərə alsaq ki, artıq bizdə burada hadisələrin sayı kəskin artıb. Hava şəraiti ilə əlaqədar olaraq bəzi bölgələrdə sel su basma hadisələri artıq müşahidə olunur. Bütün bunlar fermerlərə dəyən zərərlərin göstəricisidir və bizim sığorta ödənişlərimizin artacağını göstərir. Əlməlim, hazır ki, mövsümdə hansı bitkilərin sığorta dövrüdür? Onu bilmək istəyirik. Təşəkkür edirik sualınıza görə. Fermerlərin diqqətinə çatdırmaq istəyirik ki, ümumiyyətlə, aqrar sığortada heyvandarlıq sığortası ilə bağlı heç bir mövsümlük nəzərdə tutulmayıb. Yəni, istənilən, ilin istənilən vaxtı heyvanları sığortalamaq mümkündür. Hə. Xatırladım ki, ətlik, südlük, inək və malqara, eləcə də xırdabunuzlu heyvanlar, qoyun və keçi təsərrüfatları sığortalana bilir heyvandarlıqda. Bəzi bitkilər var ki, onlar da mövsümdən asılı olmayaraq sığortalana bilər. Bura aiddir kartof, sonra ağacların özünün sığortası, tinklərin sığortası. Bunlar mövsümdən asılı olmayaraq istənilən vaxtında sığortalanmaq olar. Hazırda isə artıq meyvələrin sığortasının sonudur. Meyvə bağlarının sığortasının sonudur. Pambığın sığortasının əsl vaxtıdır. İndi may ayının sonuna qədər pambığın sığortası davam eləyəcəkdir. Biz fermerlərə dönə-dönə tövsiyə edirik ki, onlar sığortalasınlar. Çünki pambıq sığortasındakı dəyişikliklər nəticəsində onlar üçün daha sərfəli variant yaranıb. Eləcə də hazırda arpa və buğdanın sığortası prosesi davam eləyir. Bu il üçün artıq bir neçə ay gedib, belə deyək, Aqrar Sığorta Fondunun bu il üçün planları nədən ibarətdir? Təşəkkür edirəm, Səbəb bəy, sualınıza görə. Əvvəla iki məsələni qeyd eləmək istəyirəm xüsusi. Birincisi, heyvandarlıq üzrə aqrar sığortada dəyişikliklərimiz olubdur. Heyvanların sığorta haqqı aşağı düşüb. Əvvəllər, məsələn, 1000 manatlıq malqaranı biz 31 manata sığortalamaq mümkünsə, indi bu 26 manata enibdir. Olduqca böyük göstəricidir, fərqdir. Eləcə də xırdabunuzlu heyvanların sığortası çox ucuz qiymətə düşübdür. Təsəvvür eləyin, cəmi 7-8 manat ödəməklə qiyməti 300 manat olan xırdabunuzlu heyvanı sığortalamaq mümkündür. Pambıq sığortasında da bir dəyişikliyimiz olub, onu fermerlərin diqqətinə çatdırmaq istəyirdik. Dəyişiklik ondan ibarətdir ki, əvvəllər fermerlər yağış sığortasını ayrıca almalı olurdular. Bəziləri bunu unudurdu, bəziləri sadəcə diqqət yetirmirdi. Nəticədə yağışdan zərər çəkən pambıq fermerlərimiz ziyanla üzləşirdilər. Bu ildən pambıq əkən fermerlər üçün yağış sığortası baza zərfinə daxil edildi. Artıq indi sığortalanan fermerlər avtomatik olaraq yağışdan da sığortalanmış olacaq. Bu çox vacibdir. İlin axırına kimi Aqrar Sığorta Fondunun əsas planları aqrar sığortanın fermerlər üçün əlçatanlığını artırmaqdır. Bəli. Daha da asanlaşdırmaqdır. Rəqəmsal hissəni daha da gücləndirməkdir ki, onlar fermerlər heç bir yerə getmədən bütün şərtləri ödəməklə sığortalana bilsinlər. Bundan başqa, bu ilin sonuna olan planlarımıza görə heyvandarlıq sığortasında yeniliklər nəzərdə tutulub, indiyə dək qarşılanmayan bütün hadisələrin
heyvandarlıq sığortasına daxil edilməsi nəzərdə tutulur ki, heyvanların istənilən səbəbdən ölümü nəticəsində ödəniş verilsin. Əgər bu mümkün olsa, qarşıdakı aylarda, hazırda biz arıçılıq və quşçuluq təsərrüfatların sığortası ilə bağlı müzakirələr və hesablamalar aparılır. Əgər bu hesablamalar hazırlıq vaxtı bitsə vaxtında, ilin sonuna qədər bu sahələrdə də müəyyən işlərə başlanacaqdır. Son olaraq sizin dilinizdən eşidir. Ümumiyyətlə, fermerlərə tövsiyəniz nədən ibarətdir və qarşıdan məlum olduğu kimi yay ayları gəlir, isti aylar gəlir. Bununla bağlı nə tövsiyələriniz var? Təşəkkür edirəm. Fermerlərin özü, fermerlərə ilk tövsiyəmiz, əsas tövsiyəmiz təbii ki, təsərrüfatlarını sığortalamaqla bağlıdır. İndi səsləndirəcəyim rəqəmləri fermerlərimiz çox yaxşı bilirlər, ətraflı bizdən də yaxşı bilirlər, amma yenə də xatırlatmalı oluruq. 1 hektar pambıq taxıl sahəsinin əkini 600-700 manata başa gəlir. Cəmi 10 manat da əlavə vəsait sərf eləyib, öz zəhmətlərini sığorta eləməyə çox vacibdir. Alınan məhsul üzrə, məhsul isə ortalama 1200-1300 manatı. Təsəvvür edin, 1200-1300 manatlıq məhsulu cəmi 10-12 manata sığortalamaq mümkündür. Müqayisə edilməyəcək rəqəmlərdir. 1000 dəfə az olan, 100 dəfə az olan rəqəmdir. Fermerləri sığortaya qənaət etməməyi, onları öz təsərrüfatlarını sığortalamağa çağırırıq. Təşəkkür edirik, minnətdarıq. Qeyd edək ki, qonağımız Aqrar Sığorta Fondunun nümayəndəsi Əli Əhmədov idi. Biz sizə növbəti canlı yayımımızın sonuna çatdıq. Sağ olun, salamat qalın. Sağ olun. Oktyabrın